Deməli, bu samavarlar elədir ki, temperaturunu qoyursan, o temperaturda qaynayır. Lakin qaynadıqda temperaturu biraz çox qoydunsa, o samavar öz başına soyunur, sönmür. Ona görə bunun sönməsi üçün mən buna Tefalın termostatını qoydum buraya. O termostatı bunun üstündə bərkitmək üçün burada buxar çıxır, bu öz deşiyi var burada, buxar çıxır. Bu buxarın ağzına düzəldirəm bu termostatı. Bunun üçün burada yerləşdirirəm və bu termostatı onun üzərində bərkitirəm. Təmiz sənətkarsan baba. Bunu da paketdən Elə olacaq ki, samavar qaynayanda bu sönəcək və burada samavarın quruluşuna, elektrik naqillərinə heç bir müdaxilə olunmayacaq. Sadəcə kənarda olacaq bu müdaxilə. Və bunun üçün bu termostatdan qoşulur, gələn iki naqil gəlir 220-yə, 220 yox, razetkaya, 2 dənəli razetkadır burada. Bunun içində dəyişiklik eləmişəm və digər samavarın öz razetkasısa, öz vilkasısa gəlir bu 2 dənəli razetkanın digər gözünə qoşulur. Bunun daxilində eləmişəm ki, burada tok kəsilən, əlaqə kəsiləndə digər naqilə də əlaqə getmir. İndi yoxlayaq görək işləyir. Bunu qoydum polmu qaynamalı. İndi bunu da qoyuram. Hazır vəziyyətdə. Bu qaynayanda bu atacaq. Əsas bunun beyni deyək ki, buradadır. Bu 2 dənəli rozetkadadır. Bunu içində eləmişəm ki, burada əlaqə kəsiləndə burada da əlaqə kəsilir. Yəni samavara tok gedir. Beynin dəyişmirsən də? Samavara tok gedir. Sənətkarsan, vallahi halaldır sana. Qaynayır ha. Çıxır buxarı. Buxar qızdıran kimi atacaq. Və qaynama Özü avtomat çıxar. Burada görsən işığı yanır, bu işıq sönəcək. Ay sağ. Və gördünüz, attı. Attı. Bu söndü, burada da işıq söndü. Bəli, düz.